Selam aziz izleyiciler, bu videoda 2016. yılda Gaybola düşmüş 4. grup kimya suallarını izah edeceğim. Başlayalım 26. sualdan. Değil, 1. 2. ve 3. reaksiyalarda karşılıklı təsirde olan maddeleri müəyyən edin. Baxırıq cədvələ, 1. reaksiyada normal ve esası duz alına bilər, 2. reaksiyada yalnız normal duz alına bilər, 3. reaksiyada isə həm normal, həm tur, həm esası duz alına bilər. Maddelere bakan kimi bir turşulu esas olan kalyum hidroksit ve bir esaslı turşu olan xloridi görürüm. Deməli, birinci ve ikinci maddelerden yalnız normal duz alınabilir. Yani ikinci hissəyə gedəcək 1 ve 2. Cevap C, D, Y olabilmez. Niye 1 ve 2'ni ikinci hissəyə götürdüm? Çünkü turşu bir esaslıdır, esas da bir turşuludur. Bunlardan nə əsasi duz alınabilməz, nə turş duz alınabilməz. Yalnız normal duz alınabilir. İndi birinciyə baxaq. Birincidə normal ve əsasi duz alınabilirsə, bu kalsiyum hidroksid ile xlorid olacaq. Turşu bir əsaslı olduğuna göre turş duz alınabilməz. Ama kalsiyum hidroksid çox turşulu əsasdır. Ona göre əsasi duz alınabilir. 1 ve 4 gedəcək birinciyə. Üçüncüye de 3 ve 4 gelecek. Hem turşu çok esaslıdır, hem esas çok turşuludur. Demek ki normal duz da alınabilir, turş duz da alınabilir, esası duz da alınabilir. Cevap A variantıdır. 27. sual. X, Y ve Z maddelerinden hansıları su ile müxtelif cinsli karışık əmələ getirir? Demek ki birinci reaksiyada natrium karbonatla benzol alınır, C6H6 alınır. X maddesi benzoldu. İkinci reaksiyada suda məhlul olduysa spirt alınmalıdır. Xlorlar hidroksidlə əvəz olunsa alınacaq etilen glikol. Y maddesini tapdıq. Ve üçüncü reaksiyaya baxırıq. Deməli nitrobenzol burada çevrilir aniline. Z maddesi C6H5 NH2 olacak. İndi baxırıq, benzol suda həll olmur, etilen glikol həll olur, anilin həll olmur. Deməli, suda həll olmayan X ve Z maddeleri su ile müxtəlif cinsli qarışıq əmələ gətirər. Cevap Y variantı olacak. 28. 2 metil propenin hidrogen kloridlə reaksiya məhsuluna natrium hidroksidin suda məhluluyla təsir etdikdə hansı maddə alınır? Baxaq görüm. Deməli, sualı qırağa çəkirəm. Yazmağa yer açılsın. 2 metil propenin aha, yazırıq 2 metil propenin formulunu. Önce bu maddeye hidrogen kloridlə təsir edəcək. Markovnikov qaydasına əsasən hidrogen ikiqat rabitənin hidrogeni çox olan tərəfinə birləşəcək. Yəni birinci karbona hidrogen birləşəcək, ikiqat rabitə qırılacaq, karbona xlor birləşəcək və metillər də olduğu kimi qalacaq. Alınan bu maddəyə natrium hidroksidin suda məhluluyla təsir edəcək. Görək nə alınacaq? Deməli bu maddəni təzədən bir də yazmıram. Üzərinə natrium hidroksidin suda məhluluyla təsir etdikdə spirt alınmalıdır. Hidroksidlə xlorid yer dəyişməlidir. Alınmalıdır spirt. Yəni CH3, karbon CH3, yenə CH3 və OH. Bu spirtin adı deməli 2 metil propanol 2 olacaq. Cavab 2 metil propanol 2 harda var? Cevap C variantı. 29. sual. Alüminyumun kapalı qabda katı nitrat turşusuyla reaksiyasından alınan duz ve gazın mol nisbətini göstərin. Demek ki alüminyum plus katı nitrat HNO3 katı alınacak buradan alüminyum nitrat duzu plus orta aktiv metal katı nitratla NO əmələ gətirir, bir də su əmələ gətirəcək.
Ve bu reaksiyonu emsallaştırmak lazımdı. Demek ki alüminyum sıfırdan müsbet 3'e gidip azot müsbet 5'ten müsbet 2'ye düşüp redüks edici 3 elektron verip oksidleştirici 3 elektron kabul edipse alüminyum nitrata ve NO'ya 1 yazılmalıdır sağ tarafa. Sol tarafta alüminyuma da 1, nitrata yazmalıyıq 4 ve suya da 2 yazsaq. Emsallar bakıp görün beraber olur mu? Oksijen 12 soldadır, 12 de sağdadır. Bəli, düz oldu. İndi duz ve gazın mol nisbətini göstermeliyik. Alüminyum nitrat 1, NO 1. Yani cevap olacak D variantı. Növbəti sualdan devam edirik. Deməli 30. sual. 5,6 litr xlorla neçə mol maqneziyum reaksiyaya daxil olur? Deməli, reaksiyanı yazıram. Maqneziyum plus xlor. Alınır elə maqneziyum xlorid duzu. Əmsallaşdırmağa da ehtiyac yoxdur. Deyir, 5,6 litr xlorla neçə mol maqneziyum reaksiyaya daxil olur? X mol. Ve reaksiyada görürük ki, 22,4 litr xlorla 1 mol maqneziyum reaksiyaya daxil olur. Buradan da x'i tapacağıq tənasüblə 0 tam %25 alınacaq cevap A variantı. 31. sual 3 madde verilib deyir bu istiqamət üzrə birinci karbon atomunun oksidləşmə dərəcəsi necə dəyişir? Deməli öncə sirke turşusuna baxaq. CH3 COOH. Burada bu formada birlikte bakacağız. Oksijen menfi 2. Oksijen menfi 2, hidrojen müsbət 1 olarsa, karbon da müsbət 3 olmalıdır ki, cəbri cəm sıfıra bərabər olsun. Daha sonra sirke aldehidinə bakacağız. CH3 COOH. Yine bu karbona birgə bakacağız ve ona birleşmiş oksijen hidrojenle birgə. Oksijen menfi 2, hidrojen müsbət 1'dirsə, deməli karbon da müsbət 1 olmalıdır ki, bu 3 atomun oksidləşmə dərəcələrinin cəbri cəmi yenə sıfıra bərabər olsun. Və etil spiritinə baxaq. CH3, CH2, OH. Yenə bu karbona, ona birləşmiş oksijen ve hidrojenlərlə birgə baxacağıq. Hidrojen müsbət 1, oksijen menfi 2, hidrojen müsbət 1 olarsa, deməli karbon menfi 1 olmalıdır ki, cəbri cəm yenə də sıfıra bərabər olsun. Deməli, müsbət 3, müsbət 1, mənfi 1-dirsə, oksidləşmə dərəcəsi getdikcə azalır. Cavab B variantı olacaq. 32-ci suala baxırıq. Müəyyən temperaturda həll olma əmsalı 1000 qram böl litr olan duzun x qram 30%-li məhlulundan minimum neçə qram su buxarlandırmaq lazımdır ki, həmin temperaturda doymuş məhlul alınsın? Deməli, x qram 30%-li məhlulun tərkibində 10'da 3x qədər həll olmuş maddə var, 10'da 7x qədər də həll edici var. Amma bizə həll olma əmsalı 1000 verilib. Bu o deməkdir ki, 1 litr suda 1000 qram duz həll edilə bilər maksimum. Yəni, həll edici ilə həll olan maddənin kütlələri bərabər olmalıdır. 1000 mililitr su elə 1000 qram su deməkdir. 1000 qram da duz olmalıdır. Deməli, bizə verilmiş x qram 30%-li məhlulu da elə bir vəziyyətə sala bilərik ki, duzla həll edicinin miqdarları bərabər olsun. Yəni, 10'da 3x qədər duz varsa, elə 10'da 3x qədər də su qala bilər. Yəni, buradan 10'da 4x-i buxarlandıra bilərik. Yerdə qalacaq 10'da 3x. Bu qədər suyu buxarlandıra bilərik. Cavab Y variantı olacaq. 33-cü suala baxırıq. Protonların sayı arasında hansı münasibət doğrudur? Deməli, X 2 mənfi elektron sayı N-dirsə, proton sayı olacaq N çıx 2. Y 2 müsbətdə elektron sayı N-dirsə, proton sayı N plus 2 olacaq. Və Z müsbətdə elektron sayı N-dirsə, proton sayı N plus 1-ə bərabər olacaq. A, B, C-ni bu cür tapdıq. Deməli, A, B, C belə olarsa,
Yazacağız. B büyüktür, S büyüktür, A. Yani cevap S varyantı olacak. 34. sual. Düzgün ifadeleri gösterin. Demir, demeli, katı sulfatla reaksiyaya daxil olarsa alınacak demir 3 sulfat duzu, yani X maddesi demir 3 sulfat duzudur. Z maddesi ise gazdırsa olacak SO2, kükürt 4 oksit. Ve demir katı nitratla reaksiyaya daxil olarsa alınacak demir 3 nitrat duzu, bir de T maddesi de olacak azot monoksit. Çünkü orta aktif metallar katı nitratla reaksiyaya daxil olduqda azot monoksit əmələ gəlir. Düzgün ifadeleri göstərin deyir. Baxaq, X duzunda demir 3 valentli, 2 valentlidir yazılıb. Ama 3 valentlidir. Birinci müddəa səhvdir. Y duzunda demir 3 valentlidir. Bəli, bu düzdür. 3'de deyir. Eyni şəraitdə Z qazının sıxlığı T gazının sıklığından büyüktür. Baxaq, demeli Z'in emeri 64'dü, T'nin emeri ise 30'du. Bəli, Z'in sıklığı T'nin sıklığından büyüktü. Bu da doğrudu. 4'te deyir Z gazı piritin yanmasından əmələ gəlir. Bəli, piritin yanma reaksiyası bu cürdü. Alınır demir 3 oksidlə kükürt 4 oksid. Yəni 4-cü müddəada doğrudur. 5'te deyir Y gazı hidrolize uğramır ama zayıf esas kuvvetli turşudan yarandığına göre hidrolize uğrayacak. 2, 3, 4 doğrudur. Cevap B variantı. 35'te deyir hansı madde iri molekullu birleşmelere ait değil? Kauçuk, naylon, zülal, polisaharid bunlar iri molekullu birleşmelerdi ama amin turşu iri molekullu birleşme değil. 36'da deyir, molekulunda en sayıda karbon atomu olan hansı sinif maddelerin 1 molunun tam yanmasından N plus 1 mol su alınır? Eğer bu maddenin yanmasından N plus 1 mol su alınırsa, hidrogenin sayına bakanda görürük ki, terkibinde 2N plus 2 sayıda hidrogen olmalıdır. O da alkanlar olacak. Cevap B variantıdır. 37'de fosforun alotropik şekil değişmeleri verilib. X, Y, Z sıklık artırsa ağ, kırmızı, qara olacak. Cevap S variantı. 38. Hansı maddeler hidrogen ile reaksiyaya daxil olmur? A bəndində mis 2 oksiddən hidrogen misi reduksiya edəcək. C bəndində oksigenlə hidrogen reaksiyaya daxil olacak. Su əmələ gələcək. D bəndində hər ikisiyle hidrogen reaksiyaya daxil ola bilər. Y bəndində yenə də hər ikisiyle reaksiyaya daxil ola bilər. Ama B variantında nə əsasla, nə də alkanla hidrogen reaksiyaya daxil olmaz. Cavab B variantı olar. 39'da deyir, hansı reaksiyalardan metan alınmır? A bəndində natrium karbonat alınacaq. Bir də hidrogen gedib etil radikalına birləşəcək və S2H6 alınacaq. Buradan metan alınmaz. Bu formada deyirdim. İkinci reaksiyada kalsiyum hidroksit və asetilen əmələ gəlir. Üçüncü reaksiyada natrium karbonat və SH4 əmələ gəlir. Yəni metan alınmır. Birinci ve ikinci reaksiyalarda cevap D variantı. 40. sual. 44.8 litre metanın tam yanmasından alınan karbondioksit 400 gram 20% natrium OH məhlulundan bırakıldıqda hansı duz ve ne miqdarda alınır? Önce metanın yanma reaksiyası lazım olacak bize. Alınır karbon gazı ve su. Əmsallaşdırmaq üçün oksigene ve suya 2 yazmalıyıq. Eğer 44.8 litre metan yanırsa, elə 44.8 litre de karbon gazı alınacak. Yani 2 mol karbon gazı əmələ gələcək. Bunu bildik. Ve baxırıq məhlula.
natrium hidroksit mehluluna. Eğer 400 gram 20 faizli natrium hidroksit mehlulu varsa bunun terkibinde 400'ün 20 faizi kadar, yani 80 gram natrium hidroksit var ki natrium hidroksidin emeri de 40 verilip, demeli bu 80 gram 2 mol demekti. Aha, reaksiyeye dahil olan natrium hidroksit 2 moldu ve karbon gazı yine 2 moldu. Demeli reaksiyeye 1'in 1'e nispetinde gidecek ve alınan duz olacak natrium hidrokarbonat, tabii ki bu da yine 2 mol olacak. Natrium hidrokarbonatın emeri 84 ise 2 mol olacak, 168 gram, cevap Y varyantı. 41. Yağlar için ne doğrudur? Yağların hidrolizinden gliserin alınır. Doğrudur. Maye yağların hidrogenleşmesinden berk yağlar alınır. Bu da doğrudur. Berk yağların hidrogenleşmesinden maye yağlar alınır. Hayır. Səhvdir. Yağların qələvi mühitdə hidrolizindən sabun alınır. Doğrudur. Yağların qələvi mühitdə hidrolizindən sintetik yüzü vasitə alınır. Xeyr, bu doğru deyil. Cavab 1, 2, 4, A variantı. 42. sual. Akril turşusuyla reaksiyaya daxil olan hidrogen halogenidlər. HX, HY, HZ. Reaksiyadan alınan maddeler A, B, S. Hidrogen halogenidlərin polyarlığının artma sırası HZ, HX, HY olarsa, reaksiyadan alınan maddeleri turşulu hassələrinin artma sırası ilə düzün. Aha. Eğer polyarlığın artma sırası HZ küçüktür, HX küçüktür, HY olarsa, biz bu maddeleri müəyyən edelim önce. Məsələn, XYZ'i xlor brom yod götürsək, HZ olacaq hidrogen yodid, HX olacaq hidrogen bromid ve HY olacaq hidrogen xlorid. Çünkü bu sırada polyarlıq artır. İndi akril turşusuyla mesela hidrogen xloridin reaksiyasını yazsaq, ne baş verecek burada? Markovnikov qaydasının əksinə. Markovnikov qaydasında hidrogeni çox olan karbona birləşirdi, ama doymamış karbon turşularında Markovnikov'un əksinə baş verəcək reaksiya hidrogeni az olan karbon atomuna birləşəcək. Yəni alınacaq CH2 xlor, iki qat rabitə qırılacaq CH2 COOH. Və biz də bilirik ki, karbon turşularının tərkibində halogenlər yod, brom, xlor, flor sırasında olarsa turşuluq artır. Yəni burada xlor əvəzinə flor olsaydı daha qüvvətli turşu olardı. Əgər biz xlor, brom, yodu müqayisə ediriksə, bu hissədə xlor olduqda ən qüvvətli turşu olur broma nisbətən və yoda nisbətən. Yəni HY-la akril turşusunun reaksiyasından alınan B maddəsi bu 3 maddə içərisində ən güclü turşuluq qabiliyyətinə malikdir. B-dən sonra gəlir HX-la birləşmədən alınan A maddəsi, sonra da S maddəsi, yəni cavab Y variantı olacaq. Üzr istəyirəm, yox, neyse səhv etdim, bircə dəqiqə. Deməli HZ HYOD-dur. Burada turşuluq xassəsinin artma sırasıyla deyir. Mən azalma sırasıyla düzdüm. B, A, S oldu. Artma sırasıyla deyirsə S, A, B olmalıdır cavab. Yəni S variantı. Yəni əgər akril turşusuyla reaksiyaya daxil olan maddədən ən qüvvətli turşu alınırsa, bu olacaq H-xlor. Və H-xlorla alınan B maddəsi ən axırda olacaq. H-yodla alınan S maddəsi isə ən birinci olacaq bu sıralamada. Cavab S variantı.
43'e bakırıq. X4 maddəsini müəyyən edin deyir. Deməli, mis qatın nitratla reaksiyaya daxil olarsa NO2 alınacaq. NO2 oksigen ve suyla reaksiyaya daxil olduqda HNO3 alınacaq. Nitratın NH3 ile reaksiyasından NH4 NO3 alınacaq. O da parçalandıqda N2O əmələ gələcək. X4 olacaq N2O. Cevap C variantı. 45'e bakırıq. Kimyevi reaksiyanın tənliyi bu şəkildə verilib. Başlangıç qatılıqlar verildikdə biz B ve C'nin tarazlıq qatılıqlarını müəyyən etməliyik. Deməli, yazıram reaksiyanı. A plus 2B alınır 3C. C başlangıç, C sərf olunma, C tarazlıq. Deməli, başlangıç qatılıqlar 10'da 2, 10'da 4 ve 0 şəklindədir. A'nın tarazlıq qatılığı 10'da 1'dirsə, sərf olunma qatılığı da 10'da 1'dir. Eğer A'nın sərf olunma qatılığı 10'da 1'dirsə, B'nin sərf olunma qatılığı 10'da 2 olacaq. C'nin tarazlıq qatılığı 10'da 3 olacaq. Yəni bu 3 rəqəm əmsalların nisbəti ilə düz mütənasib olacaq. Əmsallar 1, 2, 3 şəklindədirsə, bu rəqəmlər də 10'da 1, 10'da 2, 10'da 3 şəklində olacaq. B'nin tarazlıq qatılığı qalacaq 0,10'da 2 və salam bizdən də x və y soruşulursa 0,10'da 2 ilə 0,10'da 3 cavabı doğrudur. Yəni B variantı doğru cavabdır. 45-ci sual. Dəm qazı hidrogenlə reaksiyaya daxil olur. X alınır. X deməli metil spirt idi. Dəm qazı X ilə reaksiyaya daxil olur. Y alınırsa bu sirkə turşusudur. Buradan yazıram deməli. X olacaq metil spirti. Y olacaq sirkə turşusu. CH3COOH. Və üçüncü reaksiyada sirkə turşusu metil spirti ilə reaksiyaya daxil olduqda nə alınır? Alınır CH3COO CH3, yəni mürəkkəb efir, bir də su əmələ gəlir. Soruşur ki, hansı mərhələlər birləşmə reaksiyalardır? Bəli, birinci mərhələdə. Birinci reaksiyada sadəcə metil spirti alınır. Deməli, birinci reaksiya birləşmə reaksiyasıdır. İkinci reaksiyada sadəcə sirkə turşusu alınırsa, bu da birləşmə reaksiyasıdır. Üçüncü reaksiyada gördüyünüz kimi mürəkkəb efirdən əlavə su da alınır. Deməli, bu birləşmə reaksiyası deyil. Cavab 1 və 2 D variantı. 46-cı sual. 10'da 5 mol tripeptidin tam hidrolizində neçə qram su lazımdır? Tripeptid hidroliz etdikdə buna 2 mol su lazımdır. Və bu zaman 3 mol amin turşusu əmələ gəlir. Yəni 1 mol tripeptidin hidrolizinə lazımdır 36 qram su. Bizdən soruşur ki, 10'da 5 mol tripeptidin hidrolizinə nə qədər su lazımdır? Deməli bu olacaq 18 qram. Yəni C variantı. 47-ci sual. Omega 2 böyükdür omega 1 olarsa hansı reaksiyalar gedər? Öncə X və Y maddələrini tapmalıyıq ki, onlar da amonium karbonatın parçalanmasından alınır. Ümumiyyətlə, amonium karbonatın parçalanma reaksiyası karbon qazı, amonyak və su ilə nəticələnir. Yəni X və Y biri amonyakdır, biri sudur. Və buradan hidrogenin kütlə payını tapmalıyıq. Deməli, amonyakda hidrogenin kütlə payı bu formada olacaq. 3 bölünsün 17. Suda isə hidrogenin kütlə payı olacaq 2 bölünsün 18. Deməli, amonyakda hidrogenin kütlə payı daha böyükdür. Omega 2 böyükdür, omega 1 verilibsə, deməli, omega 2-nin məxsus olduğu Y maddəsi amonyakdır. Yazıram bura Y amonyakdırsa, X də olacaq su. İndi deyir, hansı reaksiyalar gedər? X plus qarışıq oksid reaksiyası getməz. Y plus nitrat gedər, amonium nitrat alınar. Üstə X plus gümüş pasiv metaldır, su ilə reaksiyaya getməz. Və 4-də amonyak plus mis 2 oksiddən alınacaq sərbəst mis, azot və su. Yəni 4 də gedər. 2 və 4 reaksiyaları gedir. 48.
Etan ve etilenden ibaret 4 litre gaz karışımına 2 litre hidrojen ilave edildi ve kızdırılmakla platin katalizatör üzerinden bırakıldı. Reaksiyadan sonra bir tamamda 2 litre hidrojen kalarsa ilkin gaz karışımında etanın hezim payını müeyyen edin. Demeli etan S2H6'dı. Etilen ise S2H4'tü. İkisi birge 4 litre olublar. Ve bu karışığa 2 litre hidrojen ilave edilip kızdırılıp platin katalizatör üzerinden bırakılıp reaksiyadan sonra 1.10'da 2 litre hidrojen artık kalıp demeli 0.10'da 8 litre hidrojen reaksiyaya dahil olup. Bilirik ki hidrojen de etilenle reaksiyaya girer, etanla reaksiyaya girmez. 1 mol etilenle ele 1 mol hidrojen reaksiyaya girer. Eğer bizde 10'da 8 litre hidrojen reaksiyaya dahil olupsa etilenin de hacmi 10'da 8 litre olup. Başlangıç karışığımız 4 litre idi. Demek başlangıçta 10'da 8 litre etilen olupsa 3.10'da 2 litre de etan olup bizden de soruşulur ki ilkin gaz karışığında etanın hacim payını müeyyen edin. O da olacak 3.10'da 2 bölü 4 vurulsun 100%, yani cevap olacak 80%. Cevabı 80% tapırıq. 49. sual. Sulfat ve kalium hidroksit məhlulları arasında gedən reaksiyanın qısa yön tənliyində əmsalların cəmini müəyyən edin. Deməli, kalium OH plus H2SO4. Alınacaq buradan kalium sulfat ve su. Tam yön tənliyini yazsam. Kalium müsbət, OH mənfi. Aha, əmsallaşdırmadıq reaksiyanı. Öncə əmsallaşdıraq. Deməli, 2 kalium plus 2 OH mənfi plus 2H müsbət plus SO4 2 mənfi. Alınacaq 2 kalium müsbət plus SO4 2 mənfi və 2 mol su. Suyu iyonlara ayırmayacağıq. İxtisar gedəcək buradan kaliumlar, sulfatlar və yerdə nə qalır? 2 OH mənfi plus 2H müsbət alınır 2 mol su. Buradan da əmsalları ixtisar eləsək, 3-ü də 2-dir. Yerdə qalacaq H müsbət plus OH mənfi alınır su. Bizdən nə soruşur? Qısa yön tənliyində əmsalların cəmi. 1-1-1 cavab olur 3. Və 50-ci sual. X maddəsi molekulunda 8 sigma rabitəsi olan alkendirsə, aha, 8 sigma rabitəsi olan alken. Nə ola bilər bu? C3H6 ola bilər məsələn. Baxaq görüm. C3H6-da neçə sigma rabitəsi var? Bəli, 8 dənə sigma rabitəsi var. Deməli, X maddəsi propendir. Z maddəsi üçün uyğunluğu müəyyən etməliyik və tapaq görüm Z maddəsi nədir? 2 dənə reaksiya aparmalıyıq. Birinci reaksiya propenin üzərinə H klor gəlirik. Yenə Markovnikov qaydası burada işə yarayır. Hidrogen hidrogeni çox olan sol tərəfə, birinci karbona birləşir. Xlor isə ikinci karbona birləşəcək. Alınacaq 2 xlor propan. Və bunun da üzərinə natriuma təsir etsək, Wurms reaksiyası baş verəcək. 2 mol maddə plus 2 mol natrium. Alınacaq 2 mol natrium xlorid və İzopropil radikalları bir-birinə birləşəcək. Bu maddə 2,3-dimetil butandır. SP3 hibrid orbitallarının sayı 6 vurulsun 4, 24 olacaq. Yəni 1-ə gedir C. 6 karbon var, 6-sı da SP3 hibridləşməyə malikdir. Və hər SP3 hibridləşmədən 4 hibrid orbital alınırsa, cavab 24 olacaq. Sigma rabitələrin sayını tapırıq. Deməli, hesablayaq hidrogenlərin sayını. 3, 4, 7, 14 və arada görünən xətləri də saysaq 5 də odur, 19 olacaq. Cavab burada Y olacaq 2-yə. 3-də deyir birli karbon atomlarının sayını tapaq. Birli karbon bir karbona birləşən karbondur. O da metil radikalları birli karbonlardır.
4 tane metil radikalı varsa 3'e de geleceği B. Böylelikle bütün sualları izah ettim. Eğer izahlar hoşunuza gelse kanala abone olmayı unutmayın. Hepsinin bu veya buna okşar diğer testleri kimya sizin için Telegram kanalından indirebilirsiniz. Sağ olun, növbəti videolarda görüşene dek helalik.